Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Bakıda da Abşeron yarımadasında avqustun 25-də hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində bəzi yerlərdə arabir leysan yağacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən yeni sabah azı verilən xəbərə görə, yarımadanın bəzi yerlərində qısa müddətli intensiv xarakterli olacağı ehtimalı var. Şimal-qərb küləyi gecə və səhər arabir güclənəcək, havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 27-32 dərəcə isti olacaq, atmosfer təzyiqi normadan aşağı 758 mm civə sütunu olacaq. Nisbi rütubət gecə 70-80%, gündüz 50-60% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv və güclü olacağı, dolu düşəcək, gecə və səhər bəzi rayonlarda duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 20-25 dərəcə isti, gündüz 27-32 dərəcə isti, dağlarda gecə 10-15 dərəcə isti, gündüz 18-23 dərəcə isti olacaq.